Ötən həftə Respublikamızın əməkdar artisti bəstəkar müğənni Elza Seyidcahan Heydər Əliyev sarayında möhtəşəm solo konsertə imza atdı. Hər zaman ekstravagantlığı ilə öz tamaşaçı kütləsi qazanan Seyidcahan bu gecədə maraqlı obrazı ilə və səhnəci ilə anşılaqlı alqışa səbəb oldu. Əməkdar artistin bu gecəsində nəinki sevənləri, hətta sənət dostları da təşrif buyurdu. Çox gözəl bəstəkardır, çox istedadlı xanımdır, qeyri-adi istedada malikdir. Uğurlar arzulayıram, ancaq uğurlar. Davamı da çox-çox gəlsin. Çünki Elza xanım işləyən xanımdır, həmişə yəni işdən qorxmayan, yorulmayan bir xanımdır, enerjili bir xanımdır, istedadlıdır. Mən Elza xanımı çox istəyirəm xətirə. O çox gözəl qadındır, çox gözəl xanımdır, gözəl sənətkardır. Yəni, mən bundan sonraki günlərdə də ona uğurlar, həmişə ona sənət uğurları, bütün uğurlar ona inanılsın. Ona can sağlığı, ailə səadəti, həmişə üzü gülsün, həmişə qəlbi sevinsin və bizləri sevindirsin. Çoxdan gözlədim Elzanın belə bir möhtəşəm konsert verməyinə. Çox şadam, çox sevinə-sevinə gəlmişəm, nəvəmdən gəlmişəm. Çox belə möhtəşəm bir konsert gözləyirəm mən bugünkü gündə. İnanıram ki, baş tutacaq, çox gözəl olacaq. Mən Elza xanımı ürəkdən təbrik eləyirəm. Onu çox sevirəm. Bəstəkar kimi, müğənni kimi çox sevirəm həddindən artıq. O elə bir xanımdır ki, təbiidir olduğu kimi. Məndə də belə bir xasiyyət var ki, hər kəsi olduğu kimi qəbul eləyirəm. Elza xanım zəhmətkeş xanımdır, sənət fədaisidir. Baxın, görün, ilin günün bu vaxtı gözəl bir konsert eləmək, yəni maşallah yorulmur, usanmır, daima inkişaf eləyir və mən bu yolda ona daha da gözəl nailiyyətlər arzu eləyirəm və mən onu çox sevirəm. Elza, mən səni hər zaman zirvələrdə görmək istəyirəm, mən səni çox sevirəm. Sənin musiqin o qədər geniş, o qədər dünyəvidir ki, bəlkə onu bu günləri anlaya bilən böyük bir kütlə deyil, az bir kütlədir, amma gün gələcək ki, böyük bir kütlə o musiqinin qarşısında başlayacaq. Bəs görəsən, tanınan simalar özləri bilet alıb, yoxsa dəvətnamə ilə gəliblər? Elza xanımla biz yaxınıq, ona görə də özü bilet göndərib, amma mən böyük çiçək almışam. Sənətkara çiçək verərlər öncə. Sağ olsun, Elza xanım, dəvətnamə göndərib, çox sağ olsun. Mənim üçün milyona bərabər də onu diqqətli. Bu da konsertdə baş verənlər.